İlham Əliyev, buradan sənə səslənirəm. Xalqın qarşısına çıx. İlham Əliyev, xalq yüz minlər azadlıq meydanında səni gözləyir. İlham Əliyev, yüz minlər azadlıq meydanında səni gözləyir. Bütün Bakı, bütün Azərbaycan ayaqdadır. İlham Əliyev, xalqın qabağına çıx. Xalqın qabağına çıxmırsansa, müxalifət partiyaları çıxacaq. Müxalifət partiya rəhbərləri çıxacaq. Əli Kərimli çıxacaq. Əli İnsanov çıxacaq. İlham Əliyev, xalqın qabağına çıx. Son xəbərdarlığımızdır. Xalqın qabağına çıx. Xalqın qabağına çıx İlham Əliyev. Nəcməddin istefiyə göndər. Müdafiə nazirini istefiyə göndər. Xalqın qabağına çıxmasan, müdafiə, yenə deyirəm, xalqın qabağına çıxmasan, müxalifət partiyaları çıxacaq. Biz bu işi siyasiləşdirmək istəmirik. Bu ərazi bütövlüyümüzdür. Qarabağımızdır. İlham Əliyev, xalq səni gözləyir. Xalqın qabağına çıx. Siyasiləşdirmək istəmirik söhbəti. Əgər xalqın qabağına çıxmasan, müxalif partiya rəhbərləri çıxacaq. Demək ki, sənin bu ölkəni idarə eləmək qabiliyyətin yoxdur.